Herkese selamlar. Bugünlerimi ben istirdim. Sizinle beraber el işi görüyorum. Abigail'in saçı için balaca bir broş düzelteceğim. Yarpak formasında düşündüm eliyim. İki renkten istifade edeceğim. Bu materyalin adı ketandı. Biri daha berkti, biri ise daha yumuşaktı gördüğünüz gibi. Ama bu biraz berkti. Ona göre belki alttan koyacağım. Yumuşak ise üstten koyacağım. Bunu çok sayıda yarpak formasında kesirik. Çok sadedir yarpak formasını da kesme. Necə forma nazik istəsəz olar, daha qalın olar. Necə sizə rahatdır. Və çalışaq ki bu bərabər hər iki tərəfi biraz oxşar formada olsun. Bunu həmən bunun üzərində daha balacasını, daha balaca eləyəcəm. Üst-üstə eləyəcəm. Biraz yaxın rənglər seçmişəm. Tünd göy və açıq göy. İndi onu da kesək. Gördüğünüz kimi ikisini de eyni formada kestim. Bu açık göğü biraz balaca, biraz balaca kestim. Fark göstermek istedim böyle. Kölge kimi. İndi bunun biraz da burada görürsünüz. Biraz da çıxaqlaq koymuşam. Yani bak kimi. Ama düşündüm ki iki cür elime istedim. Ona göre iki tane kestim. Bir tane yaşıl, bir tane göğü. İkisi de eyni, biraz tünt renkten istifade edelim, biraz açık renkten. Ama iki cür elime istedim. Bir olacak, qırağından saplarından dikeceğiz, onları birleştireceğiz. Biri ise içeriden yarpak formasında dikiş vereceğiz. Belə zoğlarını da. Onu düzelteceğiz saplarından. Ama qırağları kesik kesik olacak, yarpak formasında. Ama bu isə qırağdan dikiş edəcəyik. Bu ikisini birləşdirəcəyik və orada da başqa bir şeylər əlavə edəcəyik. Onu da göstərəcəm. İndi isə bunun qıraqlarını kəsirik. Bunun isə qıraqlarını birləşdirəcəyik. İynənin onu göstərəcəm. Qıraqlarını necə yapaq kimi kəsirik. İndi göstərəcəm sizə. Çox xırda elə bir girişlər edirik. Çox xırda. Sanki yarpaqdır. Elə bir forma yaradırıq. Çox xırda xırda. Görürsünüz mü? Xırda kesmişim. Sonra onu götürürüm. Çox xırda. Balaca çıxıqlar yaradırıq. İstəsiniz təbii olsun. Təbii görünüş olur. Yəni lazım deyil. Hər şey eyni-eyni olsun. Mən xoşlayıram daha təbii görünsün. Ona görə çox da belə... hamısı beraber, hamısı eyni ölçüde olmaya da bilər. Çünkü hiç Allah da öyle yapakları yaratmıyor. Ona göre zövqünüzü uygun olsun. Təbii formada canlandırırsınız, öyle olsun. Gördünüz, bu böyle çıxıqlardan yarpaq oxşadı. Bunun arkasında ümumiyyət oxşayacak. Gördünüz, çok kişinin görünür böyle. İndi bundan da farklı yerlerden çıxıb eləyəcəm. Hansı ki, bu fərq görünsün biraz. Bunun üzerine koyun. Aha. Azca, balaca balaca. Görürsünüz, belə kəsirəm. Çox xırda. İçeri giririk, böyle keserek. Sonra bir de içeri giririk, o kesiyi birleştiririk. Gördünüz. Saçlar çok güzel görünecek bu renklerle. Ve keten materyalı siz çok yerde istifade edebilirsiniz. Ona göre el altı olmağı yaxşıdır bu keten materyalı. Gördünüz, böyle hırda hırda elədim. Çok ince zərif. İndi bunu iğnemizden renkler istifade edeceğim ama hansı renk seçeceğim bilmiyorum. Tünt göğü istiyordum ama sonra fikrimi yayındırdım. Bence çok kabut görünebilir. Yaxud da ki boz renk olabilir. Boz renk de olabilir. Bu renkte sabun var. İndi onu düşünüp təyin edeceğim. Demek bu renk seçtim. Sab. Düğün edirik. Bunu arkada kalır düğün. Çünkü yapıştıracağız sonra bunu böyle. Ona göre problem değil.
Və sonra növbəti tikiş edirik düz irəli doğru. İndi göstərəcəm. Biraz kətandır deyə iğnəni batırmaq çətindir. Gördüyünüz kimi. Bu, indi bununla biz yarpağın zoğlarını düzəldəcəyik. Biz bunu sonra bu nəyirik? Buradan bir gördüz yarattıq, arxaya çevirdik. Və sonra arxadan biraz geri eləyib, geri. Biraz geri. Biraz geri ilmə təzdən qaydırıb geri. Gördüyünüz kimi, burada görürsüz. Mən bu buradan keçirdirəm, arxaya gedirəm. Arxadan bir də geri dönürəm. Buradan yenə çıxardıram. Bu önlən. Önlən tezdən qabağa vururam. Yəni qabağa tikirəm. Sonra o ilməni arxaya gələndə onu yenə arxaya çəkirəm. Və onu elirəm həmən xəttdən çıxır və önə gedirəm. Gördünüz, başa düşdünüz. Birinci. Bu kamerada yəni çox aydın göstərmir məncə. Bu demək. Birinci. İlməni vururuq içəri, sonra buradan qabaqdan önlən irəli doğru eləyirik. Ondan sonra yenə, məsəl üçün, indi gəlin göstərim. Bu arxadan, deyək ki, buradan bastıq, buradan çıxdı. Ondan sonra bu arxadan, görürsünüz, bunu birazca arxaya doğru tikirik. Təzdən bunu çıxardırıq, sonra yenə önlən önə doğru tikirik. İndi mən istəyirəm burada qutarsın. Mən çünki bu ilk xət edirəm. Ondan sonra buradan balaca bir xət, buradan balaca bir xətlə kifayətlənəcəm. Yenə göstərəcəm. İndi burada isə düyün vururuq. Mən istəmirəm çoxlu sapları istifadə edeyim. Burada düyün vururuq. Yenidən buradan başlayırıq. Bura doğru. İndi növbətini mən sizə yenə göstərəcəm. Gördüyünüz ki, bu ilmələdim, düyünlədim və yenidən həmən nöqtədən başlayıram. Görürsünüz, bu arxadadır. Bu öndədir. Bunu çəkirik. Bu yenə arxada qalır. Və beləcə bunu gətiririk. Əslində fikrimi dəyişdim. Özürlü hesab edin. Çünki fikirləşdim ki, buradan qalxmasın ikinci, buradan qalxsın. Belə şeylər də olur. Fikrimiz dəyişə bilər həmişə. Həmişə sonradan düzəldə bilərik. Bunu yetəcdən düyünürük. O düyünü çıxardırıq. Və bu tikişdən başlayırıq. Ortadan. Ay, sağ ol. Gördünüz, ortadan çıxdı. Bu düyün burada qalacaq. Arxadan. Və biz onu belə önə doğru ikinci bir zoğ kimi düzəldirik. Ondan sonra biz onu gəlirik arxadan həmən bir nöqtəyə qaydırıq. Görürsünüz, buradan çıxmışıq. Bu arxadan ilməm. İndi bura qaydacaq. Buradan yuxarı qalxacaq. Biz bura qaytmalıyıq. Əslində, qalxmayaq. Gəlin, yuxarı gidək. Yuxardan çıxış edək. Aha, səri gəlir. Buradan çıxdıq. Ay, sağ ol. Aha, buradan çıxdıq. İndi buradan yuxarıya doğru gedəcəyik. Daha təbii formasını istəyir, alandırsın. Aha, gördüyünüz kimi cəhdik. Demək, hər şey arxaya gedirik və düyün eləyirik və yenidən gedirik. Gördünüz, mən balaca belə zərif düzəltdim. İndi isə adi istiklə ilə, mən bilirsiniz nə edirəm. Bunlar əgər sizdə yoxdursa, əldə edə bilmirsinizsə, əgər bunlar sizdə yoxdursa, əldə edə bilmirsinizsə, köhnələr istifadə edin. Məsələn, biz dəyişirik, köhnəni atıram. Və bunu yenidən düzəldirəm. Bunu atmıram, yəni ön hissəsini atıram. Sonra bunu düzəldirəm. Sonra önünə belə kleyləyirəm. Yapışdırıram, yəni. Çox güzəl görünür saçdan. Demək, hazır olmuş bu yapamızı götürürük. Və
Bu yaxud qara rəng. Necə istəyirəm? Məncə balaca. Ölçüsünə uyğun. İsti kreydən istifadə edirəm. Gördüyünüz kimi. Bir şey yapıştırırım. Burada saf biraz kalıp onu da içerisine alıram. Onu da yapıştırırım. Evet. Bitti. Ben seligeni istifade edemeyi olur. Ya bak. Her renk dilemeyi olur. Her ölçü dilemeyi olur. Biraz büyük, biraz balaca. Bence çok seversiz. Sağ olun.